Telli, senden de belə çıxmayan sözler senden çıxır da. Bir de görsen ki, biri danışır, ama danışdığın için de elə şeyler var ki, onlar danışılası deyil. Sağ ol, onu bilirsin. Yerlişdə hətta olubdu burada. İşte olub, sən onun yerində nə tər belə yerini göstəribsən, polkaya nə tər qoyubsan. Bəli, mən... Hə, adamlar var, hələ polkadan düşə bilmir. O Bəhmən deyir, hayasız yanında susanmaram mən, ama utancaq yanında utancağam mən. O var ki, ya hədəqasından çıxanlar, onu yerini göstərtməsən da, onlar elə bilərlər ki, yox əşi, dedim də keçdi, heç üstünü ora. Ama, ama bax ki, ya, biz çörəyi ağzımıza yerik də, qulağımızın dibinə yox. Bəli. Biz gülməyi də bilirik, harada gülmək lazımdır, oynamağı da, zarafat eləməkdir. Ama sən o qırmızı cizgini keçəndən sonra, onda bax sənin vay qara halına. Onda aldı aşıq nə dedi? Onda aşıq aldı burada dedi ki, bir elə yapışmışsan ki, yıxmağa çalışırsan. Aha. Elə bir ayağımdan əjdaha timsah tutub. Boğulursan saf suda, sənin yerin bataqlıq, bəsirətin bağlanıb, gözümü günah tutub. Məkanın zülmət gecə, unutmusan sabahı, sən məni sevməyirsən, şeytanın bismillahı. Baxışların zəhrimar, gözün ilan yuvası. Az qarışqasan, amma başında fil olmaq iddiası. Bax, halına acıyıram, yazıq sana, halına acıyıram. Yazıqsan, intihası, biraz da qınamıram, hulqumun tamah tutub. Bax, bu cığatelin varlığı olub sana dert qada. Gör nə günə qalıbsan, özünə bax aynada. Mən qalxdıqca göylərə yellənirsən havada. Bırak ayaqlarımdan, əlimdən Allah tutub. Bırak ayaqlarımdan, elimden Allah tutur. Bravo!